Dinimiz nədir? Quran, sünnə və sahabələr. Lakin Quran gedənlər var. Hətta eləsi var ki, bu dindən istifadə edib tək Quranı götürür. Yəni, hələlər var, görürük, eşitirik. Sonra sünnəni götürən var. Necə gəldi? Zəif, uydurma, xurafat, səhiyləri ayırmadan. Amma orada bir dənə əsas, üçüncü bir dənə məslər var. Hansı ki, onda çoxusunda görürük ki, boşluqdur. O məslərə tutunmamaq, o məslər vasitəsilə yaxınlaşmamaq səbəbdir ki, Quran sünnəni düzgün başa düşmür. O da sahabələrdir. Ona görə İmam Əhməd Usul-u Sünnə böyük risaləsində, əsərində əzəmətli deyir ki, Usul-u Sünnə indənə ət-təməssük bimə kənə aleyhi ashab-ı Rasulillah sallallahu aleyhi ve sellem. Sünnənin əsası, yəni İslamın əsası, əqidənin əsası bizdə nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrini tutunmaq olan. Çünki hədisə, Qurana yanaşmaq nədir? Sahabələrin vasitəsilədir. Onda düzgün başa düşəcək.